Salam hörmətli və dəyərli izləyicilər. Hər birinizi bir daha salamlayıram. Şəhid analarına yardım fondu kanalı olaraq axırıncı evimizi fevral ayının 19-cu günü Gəncə şəhərində Şəhid Vahid Qurbanov qardaşımızın ailəsi üçün tikib təxir verdiyi və ayın 26-cu günü Ağcabədiyə bax bura Şahmanlar kəndinə yola düşdü. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun. Allah ailələrinə də səbir versin, qazilərimizə də Allah acil şəfalar versin. Və burada hal-hazırda bax bu arxada gördüyünüz evin tikintisini aparırıq Şəhid Elmir Şükürov qardaşımızın ailəsi üçün. Hər kəsi dəstək olmağa çağırırıq. Aktiv olmaq lazımdır. Buradan Rusiyada yaşayan Azərbaycanlılar, Ağcabədlilər dəstək olun, paylaşım edin. Bakın, evimizi tikək təhvil verək Şəhid Elmir Şükürov qardaşımızın ailəsinə. Şəhid bizlər üçün şəhid olub. Şəhidləri həmişə anmaq lazımdır. Onları anıb yaşatmaq lazımdır. Bizim bu bilavasitə borcumuzdur. Bayrağımız həmişə yüksəklərdə zirvələnsin, yüksəklərdə dalğalansın. Allah səbəbkarlarımızın, kanalımızın ağsaqqallarının köməyində olsun. Dəstək olmaq lazımdır. Onlar Rusiyada yaşayıb bir iki gündə öz qazanclarını, öz belə deyim, qazandıqları vəsaiti burada şəhid ailələrinə sərf edirsə, Azərbaycanda yaşayan vətəndaşlarımızın da bilavasitə borcudur ki, bax belə gözəl xeyir işin görülməyində, şəhid ailəsinə dəstək olunmasında hamı canla başla iştirak eləməlidir. Hamını dəstək olmağa çağırıram, aktiv olmaq lazımdır, paylaşımlar etmək lazımdır. Allah bütün cəmi xəstələrimizə şəfa versin. Başda Ramilə bacımız, Nurid anamızın nəvəsi, Əmrah balamız və o Aysel balamızın Allah acil şəfaların versin. Qalamızın Azərbaycanda hüquqi rəhbəri Nurlan anamız da baxdığımızın təməlinin qoyulmasında gəldi, iştirak edir. Allah canını sağ eləsin. Köməyində dursun. Şükür rəhli dadaş qardaşımıza təşəkkürümüzü bildirdik. Ustalarımızın yemək tələbatını ödədi. Bundan əlavə bir imkansız burada Ağcabəddə ailənin öz himayəsinə götürdü. Yəni belə gözəl işlər görülür, belə xeyirxah işlər görülür. Xalq, millət bunu görməli, dəstək olmalıdır. Mənim fikrimcə dəstək olanlar çox ola bilər. Sadəcə buna o lazımdır ki, xalq, millət görsün ki, belə bir fond var, belə bir dəstək var. Bax, adicə Cabir qardaşımız, bax, evimizin bütün su baxışını görür, içərinin də su baxışını öz komandası ilə görəcək. O insan Şəkidən bura tam təmənnasız gəldi. Öz evini, öz ailəsini qoydu, gəldi. 15 gündən çoxdur ki, buradadır, bir ay az alıb. Yəni, bu insan bunu eləyir, ürəyindən gəlir. Yəni, bu da az pul tutmur. Tutmasa bir 500-600 manatdan çox pul tutardı bu o evin o kişi su bağını vurdurmaq. Amma bu qardaş sağ olsun, gəldi tam təmənnasız elədi, deyir ki, borcumu eləməliyəm. Əgər o eləyirsə, bizim də borcumuzdur ki, bu ləvasitə eləyək. Niyə eləməyək ki? Eləməliyik. Çünki biz bugünkü gündə bu torpağın üstündə gəziriksə, biz burada rahat nəfəs alırıqsa, bu torpağı, bu havanı uduruqsa, bizim də borcumuzdur ki, o şəhidlərin ailələrini rahat yaşamasını təmin edək. Hər kəsi dəstək olmağa çağırıram. Azərbaycanda yaşayan izləyicilərimiz üçün ekranda baxın, indi hal-hazırda Kapital Bank hesab kartımız paylaşılır. Bura vəsait göndərə bilərsiniz, evinizin tikinti işlərinin getməsi üçün. Xaricdə yaşayanlar varsa, ekranda indi Sberbank Rusiya kartımızı görürsünüz. O kartımıza dəstək olun. Xaricdə yaşayan Azərbaycanlılar və xarici vətəndaşlar bura vəsait göndərə bilərsiniz. Ekranda indi əlaqə nömrələrimizi paylaşırıq. Əlaqə nömrəmizdən də əlaqə saxlaya bilərsiniz vəsait göndərəndən sonra evimizin tikilməsindən bağlı şikayəti, təklifi, iddiası, təklifi, belə deyim, bir fikri varsa buyurub o nömrələrimizdən əlaqə saxlaya bilər. Bugün indi çəkilişimizi keçək, izləyək. Hər kəsi bir daha dəstək olmağa çağırıram. Əsasən də kənd sakinləri gəlsin, köməklik göstərsinlər. Ən azından fəhliyə pul verməyək. Bir gün fəhləm gəlir 10 manat, 15 manat durur, 15 manatdan 2-3 sement almaq olar. O sementlə evimizin ərazindən bir hissəsinin suvarı gedər. Yəni, belə şeylər lazımdır, dəstək olmaq lazımdır. Keçək indi bir gün o çəkdiyim videonu sizlərə təqdim edin, izləyək. Salam, hörmətli və dəyərli izləyicilərimiz. İstəyərdim, balansımıza köçən vəsaitlər haqqında sizlərə məlumat verim. Ayın 19-cu günü Çinciz əmsaq olsun 500 rubl mənim adımdan göndərib təşəkkür edirəm, Allah köməyiniz olsun, Allah canınızı sağ eləsin, Çinciz əmə Allah qapınızı açsın. 10 manat Emin qardaşımız verib, Allah köməyi olsun, Allah onu da
Canın sağ eləsin, minnətdarlığımızı bildiririk. Emin qardaşımıza da Şahmalılar kəndindən idi. Belə də tanışdığımız yox idi, amma bildirdi ki, Emin'in adından qeyd eləyərsən 10 manat. Allah razı olsun, təşəkkürümüzü bildiririk. Emin qardaşımıza ayın 20-si günü balansımıza köçən vəsaitlər haqqında məlumat verin. 500 rubl mənim adımdan Çingiz əmi göndərdi. Təşəkkür edirəm Çingiz əmiyə. Allah köməyin olsun, bir daha Allah qapını açsın. Rizvan əmi 1000 rubl göndərdi dünənki canlı yayınımızda. Təşəkkür edirəm buradan Rizvan əmiyə də. Allah canını sağ eləsin. Allah köməyində olsun. Pənah qardaşımız 10 manat Nurlan ananın adından, 10 manat Nadir babanın adından, 10 manat Çingiz əmimizin adından, 10 manat Gədəbəyli anamızın adından, 10 manat Xəyalə xanımın adından, 10 manat Zöhrə xanımın adından, 10 manat Nuri dananın, 10 manat Xəyalə Cəfərova Xəyalə müəllimənin, 10 manat Ləman bacının, 10 manat Ramilə bacının, Xəqani adından, Xəqaninin adından 10 manat, Ülviyə bacımızın adından 10 manat, Həzinin adından 10 manat, Atamın adından 10 manat, Cabir ustanın adından 10 manat, Qönçə bibinin adından 10 manat, Cəmlə nənənin adından 10 manat, Ramin qardaşımızın adından 10 manat, Vidad əminin adından 10 manat, Paskal Ləlləminin adından 10 manat, Təşəkkür həkimin adından 10 manat, Mələk Mehdizadə Sevda xalanın adından 10 manat, Sevinc ananın adından 10 manat, Rahibə bacımızın adından 10 manat, Rəşad qardaşın adından 10 manat, Fərdə bacımızın adından 10 manat, Can atam, Can anam profilinin adından 10 manat, Günel bacımızın, Asif qardaşımızın adından 10 manat, Məhəmməd qardaşımızın adından 10 manat, Samirə bacımızın adından 10 manat, Abdullayeva İradə adlı profilli izləyicimizin adından 10 manat, Günel bacımızın adından 10 manat, Çinli Cəmin adından 10 manat, Ana qardaşımızın anasının adından 10 manat, İlham əminin adından 10 manat, Vətənim Azərbaycan adlı anamızın adından 10 manat, Şəhid atası İlham əmimizin adından 10 manat, Dəryanın adından 10 manat vəsait göndəribdi. Allah razı olsun, təşəkkürümüzü bildiririk, minnətdarlığımızı bildiririk. Pənah qardaşımıza cibi dolu olsun. Allah milyon kərə vəzni versin. 30 manatda Ləman bacımız 60 manat göndərmişdi. Bildirdi 30-un fəhliyə verərsiniz. O da fəhliyə ehtiyacı olmadığı üçün qaldı. Sonra bildirdi ki, Pənah qardaşın adından qeyd edərsə 30 manatı. Ümumilikdə balansımıza 549 manat 40 qəpik vəsait var idi. Onun üstünə ayın 19-cu günü gələn 20 manat 20 qəpik əlavə edirik. Sonra ayın 20-si günü balansımıza köçən 440 manat 70 qəpik əlavə edirik. Balansımızda eləyir 1010 manat 30 qəpik. Allah bütün səbəbkarlarımızın hamısının canı sağ eləsin. Allah köməklərində olsun. Minnətdarlığımızı bildiririk. Təşəkkürümüzü bildiririk. Evimizin üstünün materialını gətirdik. Keçirilən aksiyamızda evimizin üstünün materialı alındı, gəldi. Şükürlər olsun. Allah razı olsun. Seymur usta da inşallah qısa müddətdə başlayacaq evimizin üstünün işlərini görəcəyik Allahın izni ilə. Allah bütün dəstək olanların hamısının canı sağ eləsin. Allah bütün kim ne eləyirsə 1000 kərə vəzni versin inşallah. Hər kəs aktiv olmağa çağırıram. Başı vaxtı ilə saat 21:30-dan etibarən canlı yayımda olacaq. Hər kəs buyursun, canlı yayınımızı izləsin. Like və komment yazmağı unutmayın videomuza. Hörmətli və dəyərli izləyicilər, hər birinizi salamlayıram. Şəhid anılarına yardım fondu olaraq bugün evimizin materialını almağa gəlirdik. Və istədik ki, bugün ərzində də gələn yolumuzun üstündə gördük elə. Gördük ki, bir şəhid ailəsinin, bir şəhid bulağının açılışıdır. İstədim buradan da bir qısa bir video fragment təqdim edeyim. Kiçik bir çəkiliş təqdim edeyim. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət olsun. Allah ailələrinə səbir versin, dözüm versin. Allah hamısının köməyində olsun. Bütün bugünkü gündə biz bu şəhid qardaşlarımızın, qazi qardaşlarımızın yaratdığı o şərait nəticəsində biz bugünkü gündə sağ-sağlam bu torpağın üzərində gəzməyi bacarırıqsa Allah hamısından razı olsun, Allah köməklərində olsun. İstəyərdim ki, biz də bu çəkilişlərdə, hal-hazırda çəkiliş gedirdi. Çəkilişin ortasına qoşulduq. İstərdim ki, mən də buradan öz çəkilişimi təqdim edib sizlərə təqdim edim, göstərim, sizlər üçün nümayiş etdirim. Salamünaleyküm. Allah rəhmət eləsin. Məşan cənnət olsun. Biz Şəhid Analarına Yardım Fondu kanalıyıq. Hər Azərbaycanda bir rayonda Şəhid Ailə Sultan Təmənnası ev tikib təhvil verdik. Elə qismət gəlirdik, gedirdik material almağa. Ağcabəd rayonda Şəhid Ailəsinə, Şəhid Elmir Şurov qardaşımızın ailəsinə ev tikirik.
Yani tikdiyimiz evlərdə hər rayonda bir ev tikilib, bütün içinin əşyası ilə yerdə təhvil vermişik. 7-ci evimiz Ağcabadda tikilib. Elə gedirdik material almağa, gördük açılışdır. Dedik ki, borcumuzdur, düşəcək. Allah rəhmət eləsin. Allah məkanı cənnət eləsin. İnşallah axşam da çəkilişini, bax bu çəkdiyimiz kadrı YouTube-da Şəhid Analarına Yardım Fondu kanalında Allah qoysa axşam paylaşacaq. İnşallah. Allah rəhmət eləsin. Məkan cənnət olsun qardaşımıza. Allah hamınıza səbir versin. Fəxrimizdir. Bugünkü gündə Allah bunların sayəsində biz yaşayırıq. Bunların sayəsində biz torpağın üstündə gəzirik. And olsun Allah. Qışqırırdı ki, canım var. Bugünkü gündə biz bu torpağın üstündə yaşayırıqsa, bax bu qardaşların şərəfinə, bu qardaşların çəkdiyi əziyyətə görə. Adicə 5 metr yolu gedəndə insan var ki, təngi nəfəs olur, deyir nəfəsini çatmır. Deyir, yediyə bilmək, o oğullar amma mərakisiyyət. Yəni, bütün qardaşlarımızın yolunda onların əyək qoyduqları bağı yerə biz başımızı qoymağa hazırlayırız. Üzr istəyirəm analardan, bacılardan, o əyək yoluna da qoyulur, tualetdə də qoyulur. Bunların əyək qoyduğu yerə biz başımızı qoyarız. Yəni, onların şərəfətləri, günkü gündə də nə olur olsun, yəni, fərq yoxdur. Mən özüm Ağdamlıyam, Ağdamdan gəlirdi, elə gördüm, saxladıq, dedi ki, biz də gələk. Borcumuzdur, fərq yoxdur, Azərbaycanın hansı rayonu olur, hansı bölgəsi olur, şəhid hər birimizin şəhidi. Bizim də bax, bu Şəhid Analarına Yardım Fondu kanalı YouTube-da izləyə bilərsiniz. Hər rayonda bir şəhid ailəsinə tam təmənnəsiz evlər tikilir. Dövlət tərkibində deyil. Dövlət bir qəpik köməkliyi eləmir. Ondan sonra Rusiyada yaşayan xeyirxalq Azərbaycan qardaşlarımız. Bugünkü gündə də biz özümüzə borc bildiyim olsun Allah ilə gedirdik evin üstünün materialını alıb gətirməyə. Gördük ki, açılışdı, dedim ki, ayəmi saxla düşəkdir. Biz də anaya baş sağlığı verək. Allah çox çox rəhmət eləsin. Məkan cənnət olsun ona. Allah səbrimizi versin, dözümümüzü versin. Belə də nə lazım olsa, fərqi yoxdur. Həmişə sizin yanınızdayıq. Hər zaman sizdənləyik. Yəni, o deyirlər, indi bir misal çəkəcəm. Bak, dönənlər hər gün canlı yayınımız keçirilir YouTube-da. Əvvəl istifadəsi var bilər. Yəqin ki, çoxu TikTok-da girir. TikTok-da fırlayırdım. İki videodan bir qabana şəhid videosu çıxırdı. Amma bugünkü gündə o yoxdur. Bugünkü gündə hansı sosial şəbəkəyə girirsən ki, əvvəl qabağımıza çıxırdı şəhid videosu, şəhid ailəsi. Bugünkü gündə yoxdur. Unudanlar çoxdur. Amma biz unutmamışıq. Allah kömək. Can, bu nəfəs, bu bədəndən nə qədər ki çıxmayıb, şəhidlərimizin uğrunda. Lazım olar gedib onların arxasında biz görərik. Canla başlanır. Allah rəhmət eləsin bir daha. Məkan cənnət olsun. Allah səbrinizi versin. Allah hamınızın köməyiniz olsun ki, bugünkü gündə yığışmışsınız, şəhidlərimizi yad edirsiniz. Allah hamınızdan razı olsun. Allah sizdən razı olsun. Allah gəlir gəlir rəhmətlə, sabırlı olun. İnşallah yaxşı olacaq. O gün olsun, inşallah. O yeni il keçirildi. Yeni il günüsü mən canlı yayındaydım. Nə bilim, fişək atan kimi idi, nə bilim, bayram qeyd eləyən kimi idi. Bizə bayram birdən onda olacaq ki, cənnətdə deyək, bax bu qardaşlarla görüşəcəyik. İnşallah. Onda bizə bayram olacaq. Allah səbrinizi versin. Allah səbrinizi versin. Biz də bacardığımız qədər nə kömək lazım olsa canla başla hazır. Allah sizdən köməyiniz olsun. Salamın hörmətli dəyərli izləyicilər. Həbinizi salamlayıram, Şəhid Analarına Yardım Fondu olaraq. Dünən zakazını verdiyimiz evimizin üstünün materialları artıq gəldi. İndi qardaş da gətirir, Allah qoysa. İndi boşaldacaq həyətimizə. Bəli, hörmətli və dəyərli izləyicilərimiz, evimizin üstünə lazım olan materiallarımızı gördüyünüz kimi hamısını alıb gətirmişik. İnşallah, indi bu günləri boşaldacaq. Seymur üstə də işini yekunlaşdırandan sonra Allah qoysa gələcək. Evimizin üstünü vurmaq Allah qoysa başlayacaq. Sağ ol, aqsaqqal, Allah köməyin olsun. Sağ ol, qoqam, xeyirli Allah olsun, canını sağ eləsin. Sağ ol, varım, minnətdar. Sağ ol, varım, bir faktoran götürdüm. Thank you.
işlerinde açık. Allah kömüğünüzü versin. Sağ ol, Allah iyinizi versin. Sağ ol, çok sağ ol. Xeyrimizi maddiyanı gətmişik, boşaldaq indi. Allah çox-çox xeyir versin. İnşallah yaxşı olacaq. Videolarımızı sona qədər izləyin, bəyənin, komment yazın, dəstək olun, bacardığınız qədər. Allah bu maddiyanınızı da boşaldıq. Sağ salamat çıxına buraya bilərdik ki, təhvil verəcək.
da üstünden koyarsın ki. Yok, üstünden koyanda sevdiğimenler kılacak, yoksa bu ailece. Götür el üstüne koyar. Çatına dance girls. Thank you.
Allah sana da köməyin olsun. Hörmətli izləyicilər, gördüyünüz kimi materiallarımızı boşaltdıq. Allah səbəbkarlarımızın canı sağ eləsin. İndi qardaşı da yola salın. İnşallah videonu birazdan təqdim edəcəm sizlər. Salam əziz izləyicilər, sizi Şəhid Analarına Yardım Fondu kanalında gördüyümüzə çox şadıq. Çox sağ olun ki, bizi izləməyi unutmursunuz. Hal-hazırda ekranda Rusiya kartımızın 16 rəqəmdən ibarət Sberbank kartımızı görürsünüz. Bizə dəstək olmaq istəyənlər xarici ölkədən bu kartımıza vəsait göndərə bilərlər. Bizə dəstək olan hər bir kəsə minnətdarlığımızı bildiririk. Allah razı olsun və indi ekranda hal-hazırda bizim Azərbaycanın Kapital Bank filialının kodunu görürsünüz. Azərbaycandan da bizə dəstək olmaq istəyənlər kanalımıza buradan vəsait göndərə bilərlər. Şəhid Analarına Yardım Fondu kanalını izləməyi unutmayın. Videolarımızı bəyənin, kanalımıza abunə olun. Şərhlərinizi bizimlə bölüşməyi unutmayın. Dəstək olan hər bir kəsə bir daha öz minnətdarlığımızı bildiririk. Allah razı olsun.